Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Son dövrlər dolların aparıcı valyutalara nisbətən məzənnəsində möhkəmlənmələr müşahidə olunur və avro, eləcə də bəzi valyutalara nisbətən dəyər qazanmaqdadır. Bu fikirləri NES24 azı açıqlamasında deputat Vüqar Bayramov deyib. Deputat eyni zamanda neftin dünya bazarındakı qiymətinin manatın məzənnəsinə təsirindən də danışıb. Azərbaycanda manatın məzənnəsi Mərkəzi Bankın birbaşa mövqeyindən asılıdır, çünki manat yüksək məzənnə rejimində deyil. Mərkəzi Bank milli valyutanın kursunun müəyyənləşdirilməsində həlledici mövqeyə malikdir və intervensiya imkanları var. Bu baxımdan Mərkəzi Bankın mövqeyi növbəti dövrlərdə də manatın məzənnəsinin müəyyənləşdirilməsində həlledici olacaq. Eyni zamanda manatın məzənnəsinə neftin dünya bazarı qiyməti, o cümlədən ölkəyə daxil olan valyutanın həcminin xüsusi təsirləri var.